Dövlət Baş Dövlət Yol Polisi İdarəsi yolun hərəkət hissəsində dayanan avtonəqliyyat vasitələrinin sürücülərinə müraciət edib. İdarədən milli aza verilən məlumata görə aparılan təhlillər deməyə əsas verir ki, xüsusilə yaşayış məntəqələrindən kənarda nəqliyyat vasitələrinin təhlükəsizlik qaydalarına əməl etmədən yolun hərəkət hissəsində dayandırılması ağırlıq dərəcəsi yüksək olan yol qəzalarının baş verməsinə əhəmiyyətli dərəcədə təsir göstərir. Nəqliyyat vasitəsi sıradan çıxdıqda və ya dayanmanın qadağan edildiyi yerdə məcburi dayandıqda, həbələ sudqanın qaranlıq vaxtı yoğun işıqlandırılmayan sahəsində Yaxud məhdudiyyətli görünmə şəraitində dayanarkən və durarkən sürücünün yerinə yetirməli olduğu vəzifələr qanunvericilikdə dəqiq göstərilsə də, təəssüf ki, bəzən sürücülərin bu qaydalara əməl etməməsi sonu faciə ilə bitən qəzaların baş verməsinə rəyan zəmin yaradır. Hava və ya yol şəraitinin, nəqliyyatın hərəkət şiddətinin, məhdudiyyətli görünmənin, sətkanın işıqlı və ya qaranlıq olmasının fərqinə varmadan avtomobilini yoğun hərəkət hissəsində dayandıran sürücünün özünün və onun səhlənkarlığı Nəticəsində yolun hərəkət hissəsində avtomobildən düşməyə məcbur olan sənlişinlərin hansı təhlükə ilə üzləşə qalmasını təsəvvür etmək isə yəqin ki, çətindir. Müraciətdə deyilir. Baş Dövlət Yol Polisi İdarəsi yuxarıda göstərilən səbəblərdən dəfələrlə ağır yol nəqliyyat hadisələrinin baş verdiyinin hərəkət iştirakçılarının diqqətinə çatdırır və bir daha sürücülərə müraciət edərək onları nəqliyyat vasitələrinin yolun hərəkət hissəsində dayanması və durması hallarında qanunla tələb olunan qaydalara əməl etməyə özlərinin və başqalarının həyat və sağlamlığına ehtiyatsız yanaşmamağa çağırır.